Bu səsi yəqin ki, eşitdiniz. Bəli, ilk dəfə bu səsləri eşidərək musiqi notuna çevirib, Azərbaycan musiqilərini ifa edən Həsən Ağa Sadıqovdan danışacaq. Azərbaycan Respublikasının əməkdar artisti Həsən Ağa Sadıqov həm də bir çox musiqi alətlərinin mahir ifaçısıdır. Axşam oturmuşdum, çay içirdim, karandaşı vururdum elə, yaman əlimi vuranam, hər yana, harada oturdum elə, ya bura, ya bura, görüm, yaxşı səsə xoşum gəlir, vabşi, səs oldu, eşitmək istəyirəm. Hər şeydə bir səs var. Ondan istifadə eləmək lazımdır, onu başarmaq lazımdır. Hər şeydə səs var. Gördüm nəlbəkilərin özündə not alındı. Səs gəldi, rababam, rababam. Ada, obrusunu da dartdım, qoydum bura, obrusunu da radadadadadadadam. Ada, bu notdur ki, çalmaq olar ki, rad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 
üstündə. Gördüm, hər şey gəlir də. Dedim, ay, bunu mən səhər orada nə salacam. Axı, elə bu lazım imiş. Həsən Ağa Bilaloğlu Sadıqov 1950-ci il dekabr ayının 7-sində Salyan şəhərində müğənna ailəsində dünyaya göz açıb. Atası və babası milli aşıq sənətinin bilicilərindən olub. Həsən Ağa Sadıqovun babası Aşıq Qurbanxan Muğam bölgəsinin ən məşhur aşıqlarındandır. O, xalqımızın görkəmli el sənətkarı Mirzə Bilaldan dərs alıb. Həsən Ağa Sadıqov 1968-ci ildə Salyan şəhər 2 saylı orta məktəb bitirib. 1963-cü ildə Bakıda Həsən Ağa Sadıqovun ilk maqintofon kaseti çıxıb. Zərb alətlərində bacarıqla çaldığı mahnılar və ritmlərlə məşhurlaşıb. Həsən Ağa Sadıqov bacarıqlı və istedadlı musiqiçi kimi nəzəri ixtisasının artırılmasına da xüsusi fikir verib. Belə ki, o 1986-cı ildə Azərbaycan Dövlət İncəsənət Universitetinin mədəni marif işi ixtisasını bitirib. Həsən Ağa müəllim, mən istəyərdim biraz tamaşaçılara uşaqlıq illəriniz, xatirələrinizi bölüşərdiniz bizdən. Xəlqimiz bilir, mən kimin bilməyən də bilər inşallah. Mən Aşıq Qurban, Sadıqov Aşıq Qurbanın nəvəsiyəm. Mənim babam aşıq olub, özü də Mirzə Bilalın tələbəsi olub. Birinci ilk tələbəsi Aşıq Qurban olub. Demək, Muğan zonasında. Sonra Aşıq Qurban yaşda Pənahdan da böyük idi. Allah rəhmət eləsin onların hamısını. Cəmi Şakirdən də böyük idi. Onlar mənim atamla yaşıdı idi. Bu Aşıq Qurban Mirzə Bilaldan sənəti götürəndən sonra özündə də hərçənd ki, əlbəttə ki, talantı olur. Talant olmasa götürmək olmaz ki. Gələk bir insanda talant ola ki, o sənətə yiyələnə bilə. Demək, ondan axıntdır, elə gəlir, düz ta bugün ki, onun kötücəsində dayanıb, hal-hazırda kötücədə dayanıb. İş gedir. Qaldı mən gözümə sandan, yadımdadır, o baxçıya gedəndən, elə orta məktəbə getmirdim, baxçıya gedəndə elə fikrim qalırdı evdə, sazda, sözdə, balabanda. Ümumiyyətlə, sənətdə. Gecəm gündüzüm yox idi. Mənə əlimə pul düşəndə 15 köpük, 20 köpük verərdilər də uşaq pulu məktəbə gedəndə, orta məktəbə. Onları yığardım mən. Dilək, yəni instrument, dilək deyək də, alət, Bəli Şirin, alət alırdım. Mandalin alırdım, qarman alırdım, hər şey hamısına xoşum gəlirdi. Mənim xoşum gəlmədiyim bu sənətdə bir şey yoxdur. O şey ki, dillənirsə, mənim yaxın olub, mənim ürəyimə girib. Mənim ürəyimə girib. Demək olar ki, hansı instrumentin adını çək söz, de söz, mən deyərəm ki, mənə yaxın olub. Həm də qulağım saz, söz eşitmişəm, onunla mən
büyümüşəm, yani yaşa dolmuşam. Bugünkü günə qədər. Biz böyük oğlu, atamın böyük ilk oğlu mən olmuşam. Bilal, atamın adı Bilal olub. O da babamın ustasının adı Bilal, Mirzə Bilal olub. O da onu çox istəyirdi ki, öz oğlunun adını Bilal qoydu. Dedi, ustamın adını öz oğluma, ay Allah, bir dənə oğlu ver mənə, ustamın adını qoyum öz oğluma. Mənim atamın adı Bilaldır, mən Bilalın oğluyam. Məndən sonra əlbəttə ki, mənim nəvəm Həsən var, öz adımı vermişəm ona. O, maşallah, görürəm. Mən, məsələn, onda mən görürəm, məndə də görürdülər, amma ifa eləmirdik. Nəsə utanırdıq, yəni çəkinirdik. Bir kərəm qarmansalan axtarırdı mənim babam. Qarmansalanlar var, məşhur qarmansalanlar var. İndi xalq artisti olublar. Aftandır Sirafloldu, Zakir Mirzəyevdi. Gözəl sənətkarlarımız da Azərbaycanımızın şöhrətli sənətkarlarıdır, sənətkarlarıdır. Demək, bunlar ilk dəfə cavanlığında, cəmi 25 yaşı var idi Aftandır müəllim, məsələn, babamla dəstə olub, bizi ilə gedib o, 4 il, 5 il inkişaf edib. Narodno, əsli, narodno hardan gəlir? Bizim milli sənətimiz hardan gəlir? Çöldən, təbiyyətdən, qoyun-quzu yanından gəlir. Əsli belə götürək, valla oradan gəlir sənət. Əsli sənət oradan gəlir. Bir də görürsən ki, dağın döşündə qoyun otarır, amma elə səsi var ki, xammaldı da, apar onu örgət, muğamı yadı, o kimi oxuyan olmayacaq. Səs də adamı ağladır. Sənət oradan gəlir. Sənət başqa yerdən gəlmir. Sənət, məsələn, Həsən var, mənim nəvəm var. Bir də görürəm ki, evdən piyanina səsi gəlir. Baxıram, qapını açıram, özümü göstərmirəm, görürəm piyanina çalır. Görürəm saz səsi gəlir, saz səsi, saz çalınır, görürəm nəvəmdir. O vaxtı da bunlar qarman axtarırdı, elə oldu Aftandil day 4 ildən sonra, 5 ildən sonra getdi, girdi ansambula, qarmansız qaldıq. Mən də qarmanı çalıram, amma bildirmirəm, nə atam bilir, nə babam. Zurna da çala bilirdim, hamısını bildirmirəm ancaq. Onda gördülər ki, kiminsə də, hansı ustanınsa qarmanı qalmışdı evdə. Sabah tuva gedəcəkdi də, ağır instrument taparmadı. Səhər-səhər götürdüm, başladım onu çalmağa. Oğlum deyər, kimi çalan? Yəni, bunun yiyəsi tezcəndən gəlib, girib evə, evimdə çalır. Dedilər, yox, yiyər sənaladı, nəvəndi. O da qapını belə açdı, gördü mənəm. Dedilər, sən belə qarman çalırsan, sən məni day, onun bunun üstlərini nəyə yollayırsan? Ay, Bilal, deyanma tez bir dənə qarman al, oğluna da. Qarman aldılar, başladım qarman çalmağa. Günlərin bir gündə dedi, zurna çalan xəstələnib. Xəstələnib, nə ara, hamı da toydadır, bir də zurna çalan yoxdur. Utana-tana dedim, baba, o xəstədir, zurnası ki, xəstə döyür. Ged onun zurnasının eşik qarışığı, eşik deyərdilər zurna qabına. Onun zurna eşiyin gətir, mən çalaram. Baxdı üzümə, dedi, mən səni belə görürəm, elə çalarsan, çalarsan. Getdi, gətirdi. Gətirdi, getdim, vağzalını çaldım, gəlinimi gətirdim, elədim. Axşam da durdum, yanında başladım, nə oxudu, nə oxuma, hamısını çaldım, təhvil verdim. Bütün qoşanağara həmsini, qoşanağaranı mən bu sənətin içində şıltaqlıq eləmişəm. Yəni, sənət şıltaqlığı başqa şeydir ya. Sənət şıltaqlığı qoşanağarada eləmişəm. O da elədim, axırda qoşanağara dəri özü ilə mən ilə danışdı. İndi hal-hazırda qoşanağarada dərdə mən muğam çallam, bəstəkar mahnısı çallam. Dərdə də bilirsiniz ki, qeyri mümkündür. Onun nə məktəbi var, nə örgətmək olar, səsdir. O dərdə səs gəzir, bir toçkada dayanmaz orada. O da Allah paydı da verin mənə. Thank you.
Azərbaycanın mədəniyyətini hansı xarici dövlətlərdə təmsil etmişsiniz? 4 dəfə Amerikada olmuşam. 4 dəfə Amerikada olmuşam. Özə istəyiblər ha. Elə olub ki, bir ildə 2 dəfə getmişəm. Gəlmişəm. Hətta məni orada saxlamaq da istədilər. Əbədi yox ha. Müəyyən qədər mən darxıram bir yerə gedəndə vətənimsiz qala bilmirəm. Açığı mən bağlıyam mən bu torpağa. İnsan bağlı olmalıdır. Bilirsiniz, düzdür. Cismin vətəni yoxdur. Ruhun vətəni var. Amma bizim ana vətənimiz deyilən bir şey var. Ana insanı hardasa həyata gətirirsə, orasız oranı buraxıb heç yana gedə bilməz. Çünki mən anam məni burada həyata gətirib. Mən buranı necə atıb gedim mən Los Angeles-də qalım. O qalmaq olmur. Mən şəxsən qala bilmərəm. Ürəyim partlayar. Ölərəm, tez ölərəm. Ona görə qurban olum mən öz vətənimə, torpağıma. Almaniyada, Norveqiyada 3 il. Bilirsiniz, mən bir dənə şeydə naxşım yaxşı gətirib ki, harasa gedib gəlmişəm, reklam olunmamışam. Bu adam haradan gəlib? Elə olub ki, o konsertdə gəliblər Yaponiyada, ürəyimdən öpüblər. Yer var əlimdən öpürlər, yer var ürəyimdən öpürlər. Sonra mənə xırdalayıblar ki, onlar nə deməkdir? Ürəkdən öpmək nə deməkdir? Əldən öpmək nə deməkdir? O cürlə, güllə, çiçəklə, konsert elə olub ki, xahiş eləyiblər o birisi nömrələrə ki, salla, siz də nömrəyizin, vaxtın verin buna, qoy doyunca qulaq asaq buna. Mən indi açıq deyirəm, at çəkmirəm, bir şey eləmirəm. Amma bilən bilir mən nə deyirəm. Hansı ölkə deyirsiniz, daha hansı ölkə deyirsiniz? O ölkə olmasın, mənim ayağım ora dəyməsin. Hamısına getmişəm, yenə də başda öz vətənimi sayıram. Həm gözəllikdə, həm insanların saflığında, həm nətər deyərlər, insanların saflığı deyəndə elə qiriyyətli, namuslu millət bizdir. Biz gərək bilsən bir-birimizin qədrin bilək. Çünki vaxt azdır, çox azdır. Onun sənətini mən İranda çox izləmişdim, xoşum gəlir sənətindən. Yaxından da görüşdük, yəni çox alındı həmin söhbətlərimiz, həmin musiqi bağlı haqqlarımız. Azərbaycana gələndə də mən müəllimi görməsəm, yəni elə bir Azərbaycana gəlməmişəm. O belə bağlım var Həsən ağa müəllimə. Və nəfəsli alətlərdəki tütək çalıb Həsən ağa müəllim. Mən gedəm Həsən ağa müəllim nəyə çalsaydı, nəzri ürəkdə çalardı. Çox gözəl olardı mənə bu. Müəllim mən bizim çoxlu bir məşqlərimiz oldu. İndi inşallah qismət olsa ifalarımız olacaq bir. Neylə, tütək bağlısında, sazla. Yəni sözlərimiz bir, çox belə bir bulaqdan su içmiş bir şeydi ki, yəni adam əyləşəndə belə bir həştad ildir biz bir-birimizi tanıyırdıq yəni. Ona sevinirəm ki, bu cür böyük sənətkarına mən qiymət verir, mən müəllimin yanında çalışıyor ki, bir yaxşı bir işlər, bir öcü işlər inşallah görə Azərbaycanda.
Moskvada ermənilərlə. Bir 5 ilin söhbətidir. 12 dənə erməni oldu, tək mən oldum. Demək, 12 dənə alət düzdüm ora, tar da orada idi. Hamısı qaçdılar. Biraz pis çıxırdı da, bir nəfər 12 dənə erməni. Mən ifamı elədim. İfamı elədim. Orada rejissor, mən bir dənə sarı gəlin saldım orada. Mən sarı gəlini saldım ritimsiz. Muğamın içində saldım sarı gəlini. Çünki mən nə bilirəm, nə ağarıram. Muğamın içində sarı gəlini saldım. Erməni rejissoru gəldi, mənim alnımdan öpdü. Qayıtdı mənim adamlarıma, ay demirəm kimlərə. Qayıtdı, dedi ki, sarı gəlin nə sözündür, nə bizim. Sarı gəlin bab bunundur. Bundan muğayt olun. Ana, mən də tabi bu Azərbaycanlıyam da. Elə bu, bizə o söz, bizə lazım idi ki, o sözdə çıxartdıq onlardan. Şükür Allah'a. Bu demək lazımdır, öyle bu bizimdir, bu sizindir. Bunu yaxşı ifa eləmək lazımdır. Qutardı getdi. Ermənini ağlatmaq lazımdır. Erməni desin ki, da, əs Allah, günahdır doğrudan ada bu. Bu özü səndən örgənməlidir. ...1988-ci ildə Həsənağa Sadıqova Azərbaycan SSR Əməkdar Mədəniyyət İşçisi fəxri adı verilib. Onun köməkliyi və təşəbbüsü ilə Mahirlər Ailə Ansamblı yaradılıb və bu gün də fəaliyyət göstərir. Kərim Kərimov var idi, Lider Aslıov var idi, Allah rəhmət eləsin bunları. Bunlar müşavirə keçirdilər, bu ansambula xalq kollektivi adı verdilər. Dedilər, ansambula ad qoymaq lazımdır. Ansambulun adını tapa bilmədilər elə. Biri mən ulduz dedi, biri ay dedi, biri məndən günəş dedi, biri nə dedi, biri nə dedi, dedi yox. İki gün keçdi, üçüncü gün Kərim müəllim dedi, tapmışam mən. Nə deyom? Mahirlər. Elə adı da qaldı Mahirlər. O Mahirlər, bu Mahirlər. Tək də olsa Mahirlər, ansamblda olsa Mahirlər. Elə belə də, belə qaydada da gedir. Thank you.
mənim həvəskarlarım olduğu zaman çoxdur. Onu mən bilirəm. Düz 40 ildir mən Azərbaycanda fəaliyyət göstərirəm. Toylarım, büsatlarım, konserdi demirəm hələ, səhnəni demirəm. Bunların məclislərini də mən eləyirəm. Gəlirlər, indi mənim də payıma düşənlər var da. Məni sənətimin özündən başqa özümü çox istəyirlər. O da indi özümdən asılıdır da o da. Mən özümü gərək elə, bu adam özün gərək elə göstərsin ki, elə aparsın ki, o bilə-bilə yox, bilə-biləni bilirlər. Gərək o da sənin qanunda olan. O qanunda oldu o sadəlik, o mehribancılıq, o bir addıma, on addım getmək oldu. Uşaq da gələndə durdun, ayağa görüşdün, aqsaqqal da gələndə durdun, görüşdün. Əlbəttə ki, səni istəyəcəklər. Bu sənət ancaq sadəlik sevilir. Bu sənətdə loğalıq oldu, bu sənət səninlə küsəcək. Sənət başqa şeydir. Sənət ruh kimi bir şeydir. Sənət görür o adama, Allah məni verib bu adama. Bu adam mənimlə yaxşı rəftar eləmir, o onda qalmayacaq. Ya onu rüsva eləyəcək, ya onu elə bir tərcə salacaq ki, o gözdən də düşə bilər, dildən də düşə bilər. Onda görər ki, hər şey gedib. Amma gərək o sənətə sadəlik eləyəsən. Sənət elə özü elə yuxarıdadır. Yapışı ona təyindən də. Gör, o hara bağlıdır. Bəsdir. Onun ətəyindən aşağı olur. Sənətdən aşağıda olurlar məşək. Sənəti yuxarıda saxla. Özü yox. O vaxt var idi, deyirdi. Vaxt gələcək. Daşı atacaq. Salavatullah deyib bunu. Deyib, daş gələndə Quranı verəcəklər daşın qabağına, başıma dəyməsin. O Qurana dəysin. Amma yox. O vaxtı başı verirdilər. Qurana dəyməsin, qoy başıma dəysin. Sənət belə bir şeydir. Özü ver fədaya, amma sənətdə qoyma. Sənəti qoru. Sənət təmizliyi sevir. Sənət halallığı sevir, düzlüyü sevir, pakliyi sevir. Sənət o insanda daimlik qalar. Siz çox sağ olun ki, belə bir mövzuya, belə bir sənətkarlar gəlirsiniz, tərpətirsiniz, millətin, sərvətin oyadırsınız, millətə təqdim edirsiniz, göstərirsiniz, yada salırsınız. Bu böyük söhbətdir, bu böyük işdir, böyük əziyyətdir, böyük, nə deyim, bu çox gözəl iş görürsünüz. Sizə halal olsun. Mən minnətdarlığımı bildirirəm hamınıza. Çox sağ olun. Mən inanmazdım heç belə bir söhbət ola, amma inandım, gördüm ki, halaldır sizə. Siz yaşamalı insanlarsınız. Əsli vətənin, torpağın, muğamın qeydində qalan o sizi kimi insanlardır. Yoxsa gəl muğamı qoyaq muzeyə, bir Chopin-dən çalaq, Çaykovskidan çalaq. Bu yaxşı söz deyir bu. O söz mənə deyilib, amma hesab elə mənim ürəyimə ox dəyib. Amma siz görün nə deyirsiniz. Bəh, bəh, bəh. Yaşamalısınız, sağ olun. Mən sizə təşəkkürümü bildirirəm.